Salam dostlar, haftada sesli kanalına hoş gelmişsiniz. Bu kanalımın ikinci videosudur ve ikinci videoda konuğum Chevrolet Aveo E300. El arasında Chevrolet'in dört gözü deyirlər. Biz bugün Chevrolet Aveo'nun hava filtrini değişecek. Hava filtrini değişerken neler etmək olar, neler etmək olmaz bu videoda görəcəksiniz. Hal-hazırda karantinde evde çekiliş edirəm. Hansı açarlar lazımdır sizə göstereceğim. Geçti videomuzun devamına. Dostlar, Chevrolet Aveo'nun 1.4 mühərrikli Ekotek motoru qarşılayır. Bizə lazım olan açarlar açar dəstlərində var. Bu hal-hazırdakı dəst usta dəstidir, yəni universaldır. Bizə lazım olan açar atorka və ağzına keçən D25 ulduz açarıdır və açma prosesinə biz keçək. Aziz dostlar, Chevrolet Aveo'nun üstünden çıkan filtri ve sersini göstermek istedim. Baxın, yani bu vəziyyətdədir. Aziz dostlar, dəyişmədən öncə gördüyünüz kimi bura tozdu. Dəyişmədən öncə buranı təmizləyirik. Chevrolet Aveo'nun hava filtridir. General Motors. Yani bir cür idi, yani başka bir hava filtri satışda yox idi. Mən də məcbur bunu aldım. Belə bir şeydir. Orijinal da orijinal deyil. Orasını çok bilmək olmaz, yani bir cür versiyadır. Bəzi sürücülərimiz hava, köhnə hava filtrinin üzərinə havayla vurur. Edib yeniden yerine takırlar. Bunu etmek qəti qadağandır. Size tövsiyem hava filtrini değişin. Yani bunu üzerine hava vurup yeniden koymak bozuk amele ziyandır hava ölçene. Aziz sürücüler, aziz izleyiciler, gördüğünüz kimi yani təzə ilə köhnənin arasında bir fərq var. Size tövsiyem köhnə hava filtrini hava vurmayın ve yerine təzən takmayın, qəti qadağandır. Onun yerine ise yenisini əvəz edək. Bunu 8 manata almışam. Yani başka bir qiyməti yoxdur da bir cürüydüm. Çalışın, köhnəsini tutur ve yenisini əvəz edin. Ələbə arası orada düşməyəsiniz. Nəyə görə borcu xamirə ziyandır? Gələcəkdəki videolarla ətraflı danışacaq. Təzələyək. Belə bir qoyuruq. Burada kılçaklar var. Kurçak 3 geçirenden sonra burada 3 tane kurçak. Geçirenden sonra sametlik olarak botlar yerine gelir. Açarız. Gələcəkdəki videolarımda köhnə hava filtri bozuq xəmirə
nə ziyanı var və nəyə görə ziyan edir, açıqlamasını verəcəm. İzləmədə qalın, videonu bəyəndinizsə bəyənməyi, abunə olmağı unutmayın.